Müasir dövrün təhsil sahəsində ən prioritet trendlərdən biri hərtərəfli yüksək intellektli 21-ci əsr bacarıqlarına sahib insan potensialının yetişdirilməsidir. Çağdaş dövrün innovativ düşüncəli, tədqiqatçılıq qabiliyyətli mütəxəssis potensialı isə məhz təhsil sistemində hazırlanır. Təhsil müəssisələrinin şagirdləri arasında keçirilən şəhər, respublika və beynəlxalq olimpiadalarsa şagirdlərə əlavə stimul olur. Son illər Azərbaycan təhsil sisteminə aparılan islahat yönümlü layihələr ölkənin rəqabət qabiliyyətinin güclənməsinə xidmət edən yüksək intellektli gənclərin formalaşmasına münbit zəmin yaradır. Bu istiqamətdə mühüm addımlardan şübhəsiz ki, son illər ölkəmizdə geniş vüsət almış fən olimpiadalarının, beynəlxalq bilik yarışlarının öz yeri var. Olimpiadalar Azərbaycan dili və ədəbiyyat, tarix, coğrafiya, riyaziyyat, fizika, kimya, biologiya və informatika fənləri olmaqla 8 fən üzrə keçirilir və hər il bu yarışlarda iştirakçı sayı daha da artır. Hər tədris ilində Elm və Təhsil Nazirliyinin təşkilatçılığı ilə Respublika Fən Olimpiadaları keçirilir. Respublika Fən Olimpiadaları əvvəlcə məktəb, şəhər və Respublika mərhələsi olaraq müəyyənləşdirilir. Bu tədris ili, yəni 2022-23 tədris ilində əvvəlkilərdən fərqli olaraq yalnız 9-10-11 sinif yox, həmçinin 8 sinif şagirdləri Fən Olimpiadalarını iştirak edə biləcəklər. Fən Olimpiadalarının keçirilməsində məqsəd şagirdlərdə rəqabətliyin artırılması, onlarda fənlərə marağın daha da yüksəldilməsindən ibarətdir. Respublika Fən Olimpiadalarında iştirak edən şagirdlərin sayı ilbəli daha da artır. Biz əvvəlki illərdə iştirak edən şagirdlərin sayı nisbətinə baxdığımız zaman görürük ki, hər ötən il daha da şagird sayı artır. Olimpiadalarda ətraf regionlardakı məktəblərdən də qaliblərin olması bölgələrdə təhsilin keyfiyyətinin artdığını göstərir. Gəncə fizika, riyaziyyat və informatika təmayüllü liseyin məktəblisi Fidan Hüseynova da Respublika və Beynəlxalq Olimpiadaların medalçısıdır. 8-ci sinifdən olimpiadalara hazırlaşıram. 8-ci sinifdə ilk dəfə Respublika Fən Olimpiadasında iştirak eləmişdim və informatika fənni üzrə qızıl medal almışdım. 9-cu sinifdə həmçinin qızıl medal almışdım Respublika Fən Olimpiadalarında. 10-cu sinifdə isə ilk beynəlxalq olimpiadamı IATI beynəlxalq Paris turnamentində mən gümüş medal almışdım. Ondan sonra ikinci beynəlxalq medalımı Azərbaycan Respublikası tərəfindən keçirilmiş ilk beynəlxalq olimpiada Lütfizadə adına olan olimpiadadan bürünç medal qazanmışdım. Gəncə məktəblisinin son uğuru isə Türkiyədə keçirilən Avropa Qızlar İnformatika Olimpiadasında olub. 11-ci sinif şagirdi ikinci yeri tutaraq gümüş medala layiq görülüb. Sonuncu beynəlxalq olimpiadamı isə adı Avropa olimpiadası olmağına baxmayaraq burada Avropadan kənar ölkələr də qatılır. Məsələn, ABŞ, Kanada falan bu tip ölkələr də var idi. Medal aldığımı düşünürdüm, ancaq bilmirdim yəni birinci, ikinci ya üçüncü yer və nəticəmə görə gümüş medala layiq görüldüm. Mən gələcək təsirimi Amerikada ya da başqa Avropa ölkələrində davam etdirmək istəyirəm. Çünki gələcəkdə Azərbaycanı xarici ölkələrdə daha yaxşı təmsil eləmək istəyirəm və bir mütəxəssis kimi Azərbaycana qayıdıb növbəti nəsillərə də bu bilikləri ötürmək istəyirəm. Fən olimpiadalarının təşkilində məqsəd istedadlı uşaqların aşkarlanması, şagirdlərdə fənlərə olan marağın artırılması, onların bilik və bacarıqlarını nümayiş etdirmələrinə yardım etməkdir. Ayşə Rızayeva, Ramil İmranoğlu, Gəncə.